Gümrü-Qars dəmir yol xəttinin bərpası üzrə nümayəndə heyətləri bir araya gəlib. Bu nümayəndə heyətləri əlbəttə ki, Türkiyə və Ermənistandan olan şəxslərindən təşkil olunub. Nümayəndə heyətləri növbəti dəfə Ermənistan və Türkiyə sərhəddinin açılması, o cümlədən də dəmir yol xəttinin bərpası məsələlərini müzakirə ediblər. Ermənistan Türkiyə ilə sərhədlərini açmaq üçün tələsir. Niyə də tələsməsin? Çünki bu Ermənistan üçün çox vacib bir məsələdir. Elə bu yaxınlarda Ermənistan və Azərbaycan parlament sədrlərinin görüşündə də Ermənistan parlamentinin sədri Alen Simonyan da bu məsələyə toxundu və bildirdi ki, biz üzərimizə düşən bütün öhdəlikləri yerinə getirmişik. Hərçənd ki, bəzi öhdəliklər qalıb. Azərbaycan tərəfindən də rəsmi bu məsələyə münasibət bildirilir və Ermənistan tərəfinin konstitusiyaya dəyişiklik etməsi məsələsi gündəmdədir deyə bildirilir Azərbaycan tərəfində və ötən dəfə Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov bu məsələyə toxunaraq bildirdi ki, yaxın aylarda Ermənistan tərəfindən bu məsələlərin, zəruri məsələlərin həlli üçün addımlar atıla bilər və Ermənistan tərəfi də bu addımları atdıqdan sonra Türkiyə əlbəttə ki, sərhədlərini açmağa hazırdır. Hər dəfə Türkiyə tərəfinin rəsmi mövqeyi sərgilənir və bildirilir ki, Ermənistan və Türkiyə sərhədləri yalnız Azərbaycan tərəfinin, Azərbaycanın razılığı ilə baş tuta bilər. Bu razılıq isə nədən ibarətdir? Əlbəttə ki, zəruri tələblərin tam şəkildə yerinə getirilməsidir. Hələlik isə hər iki tərəflə görüşlər keçirilir və Ermənistan-Türkiyə normallaşma prosesi də davam edir. Sərhədlərin açılması istiqamətində də addımlar atılır. Burada texniki məsələlərin müzakirəsi də əlbəttə ki, vacibdir. Bilirsiniz ki, Zəngəzur dəhlizinə görə də o istiqamətlərdə təmir bərpa işləri aparılır və sadəcə burada qalır Ermənistanın öz üzərinə düşən öhdəliklərini yerinə yetirməsi. Güman edilir ki, yaxın vaxtlarda Ermənistan bu öhdəlikləri yerinə yetirəcək və həm bölgə üçün sülhün təməli qoyulacaq əyani şəkildə, həm də Ermənistan üçün də vacib bir addım olacaq, xüsusilə də Ermənistan əhalisinin rifahı, iqtisadiyyatının rifahı üçün.